Məntiqi ardıcılığı tamamlayın. Ərəb xilafətinin parçalanması, Şirvanşahlar dövlətinin yaranması 861-ci il. Daha sonra isə zaman ardıcılığı ilə bizə doğru olanı istəyir. Azərbaycanda feodal münasibətlərinin yaranması 3-cü əsrdən başlayıbdır. Bərdə əmirliyi isə 8-ci əsrdə, yəni Şirvanşahlar dövlətindən artıq öncə yaranmışdı. Azərbaycan türk xalqının yaranmağa başlaması isə eradan əvvəl 4-cü əsr, Albaniya və Atropatena dövlətlərinin yaranması ilə əlaqədardır. Mehranilər sülaləsinin hakimiyyətinə son qoyulması isə 705-ci il ərəblər tərəfindəndir. Azərbaycan dövlətçiliyinin bərpa edilməsi buraya daha düzgün cavabdır. Çünki Şirvanşahlar dövlətinin yaranması ilə Azərbaycan tarixində yenidən müstəqil dövlətçilik tarixi başlayır, müstəqil dövlətlərin yaranma prosesi başlayır. 861-ci ildən elə. Cavabımız Y variantıdır.